Bizim ustadımız Molla Bəylər rəhmətli bir dəfə danışırdı biri ilə, bəhs edirdi, o qayıt dedi ki, bir nəfər mənim yanımda aşa-aşa gəlsə, sən deyə bilərsən o sərxoşdur. Baxdı dedi, deyə bilərsən ya deyənməzsən. Bu qaldı, cavab verənmədi, özü qayıt dedi, sən əgər mənim, məsələn mənim deyir də, bir mömin adamın yanında, birin aşa-aşa sərxoş adamların yerişi kimi yeriyə-yeriyə gələn görsün, ona desən o yanındakı sərxoşdur, qiyamətdə hər ikisinə cavab verəsən, hətta o sərxoş olsa da belə. Dedilər, niyə? Dedi, çünki müminin yanında olan adamın yerişindən, hərəkətindən ona o böhtanı atmaq olmaz. Qayıtdı biri dedi ki, Molla bəylər, axı o həqiqətən də sərxoş idi. Dedi, o sənə aidatı yox idi. O həqiqətən də sərxoş olsa, sən onu içki içən adam kimi tanımayan halda, o adamı tanımayan halda, yanında da bir dənə mümin böyük bir ələm və bayraq onun yaxşılığına olan halda sən ona niyə sərxoş nisbəti vermişdin? Onun hesab kitabın qiyamətdə Allaha cavabını verətsən. Ona görə biz özümüzü gətirib elə adamların yanında qərar verməməliyik ki, kimlərsə suizənd eləsin, sonra mələklərin də etirazı yerinə düşsün və Allah da sabah qiyamətin günündə yapışsın alnımızdan ki, mən səni belə gözəl yaratmışdım ki, məsciddə oturasan. Ondan sonra yaxşı yerlərdə gezəsən. Mən səni yaratmamışdım ki, gedib bu cür adamlarla oturasın. Sonra da deyirsən, duam qəbul olunmur. Sonra da deyirsən, xəstəlikdən canım qutarmır. Sonra da deyirsən, nə qədər alver eləyirəm, pul düşmür. Gəlirsən ki, molla, bəlkə bir şey yazasan, işlərimiz düz geçsin. Deyirəm, molla yazısaydı, özüm yazardım, heç burada da tapmazdım məni indi. Allah bilir, harada nə inirdim, hə? Bu şey, bu dua ilə döyür bu şeylər. Bu dua ilə, hətta Allah bəzən o zəmanət, duasına zəmanət verdici adamların da mümkündür mənim barəmdə duası qəbul olmasın. Allah onun barəsində zəmanət verib sənin duanı qəbul eləyəcəm. Amma duanın özünün də kimin barəsində qəbul olunmasının şəraiti var. Mən o adam deyirəm ki, mənim barəmdə dua qəbul olunsun. Yaxşı, niyə? Çünki mən gör özümü hardan gətirib hara salmışam. Ona görə deyir ki, oturub durduğunuz adamlara fikir verin. Mücalisətü əhlid-din şərəfud dünya və l-axirə. İmam Sadiq ağa deyir, din əhli ilə oturub durmaq, ki bu günləri yeryüzünün 90% din əhlin üçüncü təbəqəni adam bilir, dördüncü təbəqə adam bilir. Elə deyir, elə deyir. Üçüncüdür, ən adi halda, ən yaxşı halda bu keçmişin qalığı hesab edirlər bizi. Belə də ekstremist, nə bilim, terrorist, nə bilim, nə, yəni özlərinə baxıblar, o mümin müminin cüzgüsüdür, ha, onun bir ümumi mənası da var, insan insanın cüzgüsüdür. Şimdi baxır özün görür, qadir sənə deyir. Hələ bu ayrı bəhsdir. Niyə bu belə hesab eləyir, o cürə adamlar ki, bizi bu cürə hesab eləyirlər, bizi bu cürə hesab eləyirlər. İndi o səni bu cürə hesab eləyir, sən niyə onun yanındasan, niyə ondan oturub durursan? Hədir, din əhli ilə oturub durmaq həm dünyanın, həm də axirətin nə idi? Şərafətidir. İnsanı həm dünyada şərafətli edəcək, həm axirətdə də. Qiyamətin günündə cəhənnəmə gedənlərdən sual olunanda neçə formada cavab veriləcək? Ayəni yəqin bilirsiniz də, Ma sələkəkum fi səqər, sizi niyə cəhənnəmə attılar? Bir, ləm nəkum minəl müsəllin, namaz qılmadıq. İki, taam vermədik, itam eləmədik. Üç, zəkatı, müxtəlif ayələrdə, çelirdə, zəkatı vermədik, xumsu vermədik. Sözüm bundadır, verirlər, versinlər, vermirlər, özləri bilərlər. Hə? Sözüm bundadır. Və nəxuzu məəl xaizin. A, cəhənnəm əhli, niyə cəhənnəmdəsiniz? Siz nə eləmişdiniz? Namaz qılmırdı, yox qılırdıq. Oruz tuturduq. Həccə də getmişdik. 50 dəfə də ərbəyində olmuşdum. Əyəqiyalın 80-də nə qədədir? 90 kilometr, hə? Əyəqiyalın getmişdim. Piyada getmişdim. Və xums, zəkat, onların da hamısını vermişdim. Ev titirmişdim yetim yesirə. Və nə oldu gəldin sən cəhənnəmə? Allahın qanunu dəyişib, bəlkə əksin bir işdə aparır, əl-ağzı billah. Yox, deyir, Allahın qanunu dəyişməyir. Mən bir dənə şey ki, onların hamısının sədrində, rəsində dururdu, onu əməl eləməmişəm. Nə eləmsən, nə xuzu məl xaizin. Mən pislərlə oturdum, durdum. O işlərin hamısını gördüm, amma getdim pislərlə oturdum, durdum. Həzrəti Süleyman Allahdan bir şey istədi, Allah da ona verdi. Allah mənə bir
padişahlıq ver ki, məndən də sonra heç kimə verməyətsən onu. Elə dedi ha. Həti müfəssirlər arasında bəhsdir ki, bu Həzrəti Süleymandan əlauzubillah paxıllıq idi. Nə idi dedi məndən sonra heç kimə verməyətsən? O yerində inşallah. Onun bəhsi ayrıdır. Amma Allah da deyir ki, biz Həzrəti Süleymana bir dənə mülk verdik ki, ondan sonra onu heç kimə verməyəcək. Amma Həzrəti Süleyman axşam yatanda gəlib yetimlər məhəlləsində, kasıblar məhəlləsində yatırdı. Düşürdü o saraydan, gəlirdi kasıblar məhəlləsində yaşırdı. Zəmbil toxuyurdu, verirdi bir nəfərə, satırdı, ikisinin də dolanışığı ondan çıxırdı. Orada məcbur idi, otururdu. Amma yatanda məcbur deyirdi, gəlirdi, otururdu. Niyə? Çünki qiyamətin günündə kimlərdən oturatsan, kimlərdən duratsan, onun söz söhbəti gedəcək. Bu ayda ehsanat eləyirdi. Bayaq saydım, neçə dəfə dedim Kərbəlaya gedib? 50 dəfə, hə? 50 dəfə, Allah xeyir versin 50 ilə. Nə 5 dəfə gedib, həccə gedib, bu qədər işləri görüb, amma yenə orada. Özü də deyir ki, deyir mən pislərlə oturdum durumda. Yəni bunların hamısını batil elədim, nə ilə? Onunla. Kips və nəxuzu məl xaizin. Ona görə din əhli ilə oturub durmaq dünya və axirətin şərəfidir. Dünya əhli ilə oturub durmaq həm dünyada, həm axirətdə zillətdir. Bəzi indi, məsələn, maraqlanarsınız ki, axı bəzən, o bəzi ictimai məsələlərimiz, yadımız var, filan, bəsməkan işdir, yastı, toydu, filandı, bəsməkandı. Bunlarla işimiz yox. Bunlarla işimiz yox. Amma özünüz qəşəy bilirsiniz də söhbət nədən gedir. Onu hamı bilir ki, söhbəti nədən gedir. Hə, birinin toyuna getməliyəm mən, birinin yasına getməliyəm, biri ilə bir idarədə işləyirəm, biri ilə marşruta minirəm, biri ilə qonşuyam filan bəsməcən. Bunların hamısı mövzusu. İttifaqən İslamın ən gözəl proqramı oraya üçün də İslamdır. Bax, bir dənə cəmiyyət ki, sən dindarsan, qonşun şərabxordur. Sən dindarsan, qonşun qumarbazdır. Sən dindarsan, qonşun oğrudur. Dünyada İslam kimi onlarla rəftar eləməkliyin yaxşı proqramı yazan olmayıb. Hətta oğru ilə də necə oturub durmalısan, onun da proqramı İslam verib. Qonşu ki, şərab xordu, onun da proqramı İslam verib. Nə tər, rəftarın nə dərəcədə olmalıdır. O biri, bir xanım, mən bu yaxında eşitdim, da bu dayındır, nə tər deyim, itinə gəzirmiş küçədə. O ki, qəribə bir şey deyir, da bu dayıqa parklara çıxmaq olmur itlərin qorxusundan. Bu ipsiz itlər ilə qışqırırsan qaçır gedir. Hərə bir dənə ip tutub əlində it gəzdirir yanında. Belə də gəlib keçəndə də çəkir. Ay çək o ayına qoy keçim acığı gəlir. Bu acığı da gəlir. Necə öz ayağını tapdasan bir şey eləməyəcək. İtə deyirsən çək o ayına da mundardır. Bir dəfə biri dedi ki mundardır. Söydü bir abir elə darvad bunu ki mundar özün sən. Ki bunun itinə elə dedi. Hə, sözüm yox. İndi bu üləmadan böyük məraciələrdən biri, o xanım ki, itinə gedirmiş küçədə, ya çöldə, ona rast gəlib. Bu qorxub ki, da bu boyda molladı, mənə gördü, vay dədə, indi bir hökm çıxarsa, bir 40 dənə şallaq bəsimdə də, ölümə də bəsdi, dirimə də. Bu tam bizim gözlədiyimizin əksin olaraq, bu xanımın mehribancılığına salam verir, hal-əhval tutur, filan məsməkən. Deyir, sən İslamda iç saxlamağın hökmün, qanunların bilirsən, deyir, yox, deyir, onda o heyvana niyə zülm eləyirsən? Onun sən qanunun bilmirsən, onun sən yolun bilmirsən, sən niyə ona zülm eləyirsən? Ged o qanunun öyrən onun. Hətta o heyvanı saxlamaqdan ötürü insanın, İslamın proqramı var. O cümlədən də cəmiyyətdə dindar olmayan adamlarla da çox gözəl surətdə keçinməyin İslamda proqramı var. Amma biz danışdığımız bir şey ki, insan elə öz tayın qoya gedən eyniyə bir başqasının yanında oturur. Burada namaz qılınır, orada Quran oxunur, orada dua oxunur, orada dərs keçilir. Burada nə bilim, nə inir, sən də gedirsən elə bir yerdə oturursan, orada məsələn qumar oynanılır. Qiyamətin günündə onu qumar oynayanlar siyahısında gətirəcəklər. Niyə? Çünki onların sayını artırmışsan. Onların sayını artırmışsan. Baxan bir var deyək ki, 3 nəfər qumar oynayırdı, bir nəfər deyək 5 nəfər qumar oynayırdı. 2 nəfər də özünlə aparsa, deyəcəklər 10 nəfər qumar oynayırdı. Bir cəmiyyətdə ki, qumar oynayanın sayı ilə 10 nəfərə çıxdı, o cəmiyyətin fatihəsini verməyə yeri gəlib. Nə üçün o? Da, bu bir kətdə 10 nəfər qumar oynasa bəsdir, deyilə. Halbuki əslində 5 dənə idi, 5-in sən qoymuşdun ora. Məruf elətdirdin onları. Sən bir növ cəmaata göstərsən ki, hə, burada oturub durmaq caizdir. Niyə namaz qılansan axı? Biz 40 ildir mollalıq eləyirik. İndi bəzən, hələ indinin özündə də birinə deyəndə ki, belə eləmə deyir, bə, facı filankəs eləyir.
Dedim, mən şu hazır filançəs Məkkəcədən də əməllərimi mən yazdım, verdim. Dedim, bax, avtobusdan düşəndə başıva vırarsan, minəndə belə eləyərsən, o birisində belə eləyərsən. Bunun proqramı mən yazdım, verdim, getdim. Görürsən, cəmiyyət, o pis döyür ha cəmiyyətdə. Düzdür, avamanə bir dənə işdir. Amma o, onun əməlinə fikir verir. Pisi bundadır ki, mollanın əməlinə fikir vermir, avam adamın əməlinə fikir verir. Amma sözüm bundadır ki, o, məsələn, bir müminin elədiyi bir dənə hərəkət, görsün bu dərəcədə təsirli olur ki, gəlir məsələn o hökmü şərini deyən adama deyirlər ki, sən təzə qanun gətirmişsən, o hacı filan kəs elə oğluna toy elədi, elə oynadı da.